Arxamca gəlib, bir də təklif elədi ki, gedək bir butulkada alıb içək. Dedim ki, getmirəm. Mənə qayıtdı, dedi ki, sən atağa gedək birində içək. Soruşdum ki, atağa kimdir? Tanımıram. Dedi, atağa sən atana yaxşı kişi olur. Burada yazılan gibi, hə? Bəli. Dedim, o sözü demə, atam rəhmətə gedib. Mən sən atağa hörmətlə yanaşıram. Qalsın bu sözü, yana ayıq başına söhbət yəyirik. İçkili vəziyyət, yana o da içkili idi, mən də. Qayıtdı mənə dedi ki, sənin içindəsində kişi yoxdur ki, mənlə söhbət olsun. Ondan sonra önce həm içki, həm də əsə. Nə oldu sonra? Ondan sonra gedib, bu sərgəti vurmuşam. Amma öldürmək fikrində olmamışam.